Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Açıq söz proqramının növbəti buraxılışında xoş gördük sizləri. Ölkənin siyasi gündəmini artıq neçə günlərdir zəbt edən referendum arxada qaldı. Dünən 26 sentyabrda ölkədə referendum keçirildi. Referendumla bağlı müxtəlif fikirlər var, fərqli nöqteyi-nəzərlər var. Elə biz referendum öncəsi açıq söz proqramı olaraq proqramımıza dəvət etdiyimiz ekspertlər vasitəsilə mövqeyimizi açıqlamışdıq və referendumdan sonra ölkənin gələcəyi necə olacaq, referendumdan sonra ölkənin iqtisadi-siyasi həyatında hansı dəyişikliklər gözlənir, bütün bu məsələlərə və buna cavab tapmaq üçün bugünkü verilişimizə Ümid Partiyası sədrinin mətbuat və informasiya məsələləri üzrə müavini Elman Abbasovu dəvət etmiş. Elman bəy, xoş gəldiniz. Xoş gördük. Mən öncə Kanal 13 televiziyasının əməkdaşlarını salamlayıram, Kanal 13 televiziyasının tamaşaçılarını salamlayıram. Çox təşəkkür edirik. Elman bəy, siz də təbii ki, referendum öncəsi istər sosial şəbəkələrdə, istər bir jurnalist kimi, istərsə də bir siyasətçi kimi aşağı-yuxarı referendumla bağlı fikirlərinizi bildirmişsiniz. Amma referendumdan sonra ölkədə vəziyyət necə olacaq, durum necə olacaq? Bugünkü verilişimizin əsas qayəsi məhz buna dayanır və biz istəyərdik ki, referendum sonrakı ölkənin durumunu, bir növ o peyzajı, o mənzərəni gözümüzün önünə gətirək. Sizcə bu referendumdan sonra ölkədə siyasi, iqtisadi mənzərə necə olacaq? Bu referendum ümumiyyətlə, yəni konstitusiya dəyişiklikləri irəli sürülməsi ölkədə gələcəkdə aparılacaq islahatlara bir impulsdur mu? Ya bu hakimiyyətin sırf gücləndirilməsi üçün, yəni tək əldə gücləndirilməsi üçün bir dəyişikliklər paketi idi. Bütün bu suallara sizdən cavab tapmaq istəyirik, yəni cavab eşitmək istəyirik. Buyurun, söz sizindir. Öncə onu deyim ki, dünən keçirilən referendum artıq arxada qaldı və hakimiyyətin iqtidar nümayəndələrinin MCK-nın açıqlamasına görə dünən saat 19-da olan məlumat 69.7% seçki iştirak edib. Bir şey deyim ki, bu konstitusiya demək olar ki, mürtəcə bir dəyişiklik oldu. Yəni, heç də burada hakimiyyət, bəli, bu konstitusiya ilə hakimiyyətin bir əldə daha çox cəmlənməsinə xidmət edirdi bu dəyişiklik. Və bir şey də müşahidə elədi ki, xalq artıq öz sözünü dedi və bu seçkidən hakimiyyət nəticə çıxartmalıdır. Demək olar ki, xalqın böyük əksəriyyəti bu seçkini boykot etdi. Dünən müşahidələrimiz onu göstərir ki, bəli, hətta hakimiyyət daxilində olanlar, hakimiyyətdə işləyənlər belə seçkidə iştirak eləmirdilər. Aydındır. Biz hər halda referendumdan öncə, elə açıq söz proqramında, referenduma çıxarılan konstitusiya dəyişikliyi üzrə maddələr ayrı-ayrı maddələr üzrə araşdırmışdıq və sizin Ümid Partiyasının da bununla bağlı mövqeyini açıq söz proqramında əks etdirmişdik. Biz ümumiyyətlə, biraz kompleks halında baxacaq bu referendum məsələsinə. Sizin partiya referendum boykot etdi, yəni Ümid Partiyası referendum boykot etdi. Mən istəyərdim ki, partiyanın bu referendum boykot etməsi səbəblərinə bir toxunaq, ondan sonra bu referenduma çıxarılan maddələrin sizin təbirinizcə desək, mürtəci olması üzərində dayanaq. Yəni, bayaq da qeyd etdik ki, bu mürtəci dəyişikliyidir, konstitusiya mürtəci dəyişikliyidir. Bildiyimiz kimi, 200 ildən artıq ABŞ, Amerika Birləşmiş Ştatlarının konstitusiyasında səhv etmirəmsə bugünə qədər 29 əlavə dəyişiklik olub, amma Azərbaycan müstəqilliyini qazanılandan sonra da demək olar ki, bugün bizim konstitusiya 3 dəfə səhv eləmirəmsə, referendum keçirilib, 3 dəfə dəyişiklik edilibdir. Demək olar ki, bu konstitusiyada hakimiyyətin bir əldə cəmlənməsinə xidmət edir. Bundan başqa, bu konstitusiyonu dərhal anidən bu qərarın verilməsi və konstitusiyanın insanlara, cəmiyyətə bunu nəyə xidmət etdiyini açıqlanmaması, yəni cəmiyyət bir çaşqınlıq halında qaldı və bir çoxların da demək olar ki, nə baş verdiyindən xəbərsiz oldu. Əslində, hakimiyyət bunu hansı məqsəd eləməsini açıqlamalı idi, izah eləməli idi, bunu etmədilər. Bunu göstərir ki, hakimiyyət artıq qərb idarə modelindən imtina eləyir və şərq idarə modelinə daha çox üstünlük verir. Çünki yaş sənədinin götürülməsi, digər dəyişikliklər buna xidmət edir. 35 yaşdan yuxarı prezident
yaşı 35 ötən insanların prezidentliyə namizədliyi göstərilirsə, keçmiş bundan əvvəlki konstitusiyada artıq bu yaş cənzi götürülür. Sonra parlamentə 25 yaşdan sonra namizəd irəli sürmək məsələsi var idi, bu götürüldü. Yəni bu hakimiyyətin bir əldə cəmlənməsinə və bir növ monarxiyanın möhkəmlənməsinə, yəni indiyə qədər o qanunsuzluqları, qanunsuz olan idarəçiliyin qanunləşdirilməsinə xidmət edirdi. Təbii ki, 1995-ci ildə qəbul olunan konstitusiya, səhv etmirəmsə, 2002-ci ilin avqustunda, bir də 2009-cu ilin 18 mart dəyişikliklərindən sonra artıq üçüncü dəfədir ki, səhv etmirəmsə, hər iki dəyişiklikdə üst-üstə 70-dən artıq dəyişiklik və düzəlişlər olub konstitusiya. Siz Amerika konstitusiyası ilə müqayisə etdiniz. 18-ci əsrin sonundan bugünə kimi təxminən 230 il, 225 il müddətində Amerika konstitusiyasına üst-üstə 27 maddə dəyişikliyi olub. Bu konstitusiyanın saxlanması həm eyni zamanda qanuna olan hörmətin, həmin ölkənin qanun və həmin adətlərinə olan hörmətin əlamətidir. Azərbaycanda isə çox təəssüflər olsun ki, biz yaxın bu 25 ildə müşahidə etdiyimiz proseslər bunu göstərir ki, qanunlar fərdlərə görə, qanunlar fərdi istəklərə görə dəyişilir. Hər halda 5 illik prezidentlik müddətini 7 ilə çatdırmaqla bir müxalifət təmsilçisi kimi sizə bunu soruşmaq istəyirəm. Prezidentin seçmə fəaliyyət müddəti 5 ildən 7 ilə çatdırılır. Bunun müxalifət partiyasının, bir ümid partiyası olaraq sizə müraciət etmək istəyirəm. Sizin fəaliyyətinizə nə kimi təsir olacaq? Yəni, sizin 5 illik ya 7 illik prezidentlə mübarizənizdə hər hansı bir fərq olacaq mı? Mənə elə gəlir ki, fərq olmayacaq. Çünki 5 il müddətində olanda da biz müxalifət olaraq nəyəsə nail ola bilməmişiksə, 7 il müddətində olanda da buna nail ola, əgər olacaqsa olacaq, ola bilməyəcəksə, yəni bu iş nəyə dəyişmir. Ona görə də mən hesab edirəm ki, ruhdan düşmək lazım deyil. Əksinə, bugünə qədər aparılan siyasi mübarizədə haradasa səhvliklər olubsa onu düzəltmək lazımdır. Yeni bir dəyişiklik modeli axtarmaq lazımdır ki, yəni ardıcıl prinsipal mübarizə apararaq hakimiyyət dəyişikliyinə, nəhayət ki, demokratik bir şəkildə hakimiyyət dəyişikliyinə gətirib çıxarsın. Yəni, bugünə qədər aparılan, deyək ki, 5 il müddətində, prezident 5 il müddətində seçiləndə də Azərbaycanda avtoritar bir rejim vardı, repressiyalar vardı, jurnalistlər həbs olunurdu, QYT-lərə baskılar vardı, siyasilərə baskılar vardı. Mən hesab edirəm ki, 7 il olanda da bu hadisələr davam edəcək, heç bir dəyişiklik olmayacaq. Dəyişiklik, bayaq islahatlara toxunduq. Bir çox ekspertlər, yəni daha çox hakimiyyətə yaxın ekspertlər deyək ki, misallar göstərirlər, proqnozlar verirlər ki, gələcəkdə deyək ki, dəyişikliklər olacaq. Mən hesab eləmirəm ki, hansısa dəyişikliklər olacaq. Bundan əvvəlki açıqlamamda da qeyd etmişdim ki, bundan sonra da bu cür hadisə davam əslində yüksələn xətlə deyək, repressiyalar davam eləyəcək. Əksinə, deyək, fərq ondan ibarət olacaq ki, hətta mən gözləyirəm ki, hakimiyyətin içərisində bəzi oliqarxların, bəzi nazirlərin yəni vurulması prosesi olacaq. Yəni, hakimiyyətin bir əldə cəmlənməsi demək olar ki, Nazirlər Kabinetinin və parlamentin səlahiyyətini bir az da azaldır. Deyək ki, bugünə qədər hakimiyyət daxilində Nazirlik İnstitutunun, Nazirlər Kabineti, baş nazir olmaq uğrunda mübarizələr baş verirdisə, bundan sonra artıq vitse-prezidentlik institutunun yaradılması ilə bu artıq arxa plana, həmin o hakimiyyət daxili mübarizəni arxa plana keçirir. Eyni ilə parlamentin səlahiyyəti alınır. Mən hesab eləmirəm ciddi dəyişikliklər, çünki bu rejim bir sistemdir. Sistem rüşvətxorluq, korrupsiya üzərində qurulub. Əgər islahat olunacaqsa, islahata gedəcəklərsə, mütləq rüşvətxorluq aradan qaldırılmalıdır, monopoliya aradan qaldırılmalıdır. Amma bir sistem ki, bu rüşvətxorluğun, korrupsiyanın, şantajın üzərində qurulubsa, əgər bunlar aradan qaldırılacaqsa, təbii ki, bunlar avtomatik olaraq hakimiyyət dəyişikliyinə gətirib çıxaracaq. Bunlar onu çox gözəl bilirlər və mən inanmıram ki, yəni iqtisadi islahatlara getmək üçün monopoliyanı götürmək lazımdır. Deyək ki, iki dəfə devalvasiya olub. Devalvasiyadan sonra biz görmüşük ki, əhalinin, yəni bugünə qədər neftdən gələn gəlirin hesabına iqtisadiyyatı formalaşdırmışdılar və anidən
Demək 11-ci ildə Ərəb baharı başlayandan sonra, yaxın şərqdə baş verən siyasi proseslərdən sonra dünyanın mənzərəsində artıq müəyyən qlobal dəyişikliklər baş verməyə başladı. Deyək ki, Ukraynanın ərazisini Rusiya, Krımı işğal edəndən sonra demək bir dəngələr dəyişməyə başladı. Və bu gün mən hesab edirəm ki, referendum məsələsinin birdən-birə gündəmə gəlməsində də bu dünyada gedən qlobal proseslərin çox böyük təsiri var. Çünki artıq dünya 2013-cü ilə qədər müəyyən qədər Avropa ilə daha yaxınlıq göstərirdi, hakimiyyət balanslı siyasət yeridirdi Rusiya, Avropa, Amerika arasında. Artıq 2013-cü ildən sonra daha çox hakimiyyətin Rusiyaya yaxınlaşması hiss olunur və bu gün konstitusiyanın keçirilməsində anidən, yəni bir növ dünyada gedən proseslərin bu qatışıq qaranlıq dövrdən hakimiyyət istifadə eləyərək konstitusiyanı keçirdir. Yəni daha çox hakimiyyəti möhkəmləndirir. Bayaqları siz vitse prezidentin institutuna işarə etdiniz. Ekspertlərin siyasi analitiklərində nəzərində bu vitse prezidentin institutunun konstitusiyaya daxil edilməsi və ümumiyyətlə bu institutun Azərbaycanın hakimiyyət sferasına gətirilməsi hakimiyyətin alt və üst yapılarında təbii ki, rəqabəti gücləndirəcək, bəlkə də qarşı durmaları gücləndirəcək. Belə bir fikirlər var. Siz nə düşünürsünüz? Yəni, vitse prezidentlik institutu prezident institutunu daha da möhkəmləndirəcək ya prezidentin ətrafındakı qruplar arasında problemləri, yəni qarşı durmaları artıracaq. Bunu mən istəyərdim bir müxalifət təmsilçisi kimi sizin də fikirlərinizi eşidək. Bəli, mən hesab edirəm ki, artıq burada vitse prezidentlik uğrunda mübarizə yox. Artıq bu ictimai rəyə müəyyən müxtəlif adamların adını hallandırdılar. Yəni burada artıq Eldar Mahmudov məsələsindən sonra hakimiyyət daha çox ehtiyatlanır və artıq məmurlarda da, oliqarxlarda da bir deyək ki, mən hesab edirəm ki, bir fikir yarandı ki, yəni Eldar Mahmudovdan böyük fiqur olmayacaqlar və hər an bunların da başına hansısa proses gələ bilər. Mən hesab edirəm gələcəkdə daha çox deyək ki, hakimiyyətdən qaçmalar, deyək ki, artıq o məlumatlar yayılmaqdadır ki, bir çox oliqarxlar öz deyək ki, pullarını, əmlaklarını Azərbaycandan çıxarırlar. Mən hesab edirəm ki, ona hesablanıbdır bunların hamısı. Elvan bəy, təbii ki, dəyişikliklər içərisində maraq doğuran hallar da oldu. Dəyişikliklər içərisində gülüş doğuran hallar da oldu. Yəni o referenduma çıxarılan dəyişiklik. Məsələn, 126-cı maddə konkret olaraq mənim gülüş obyektimə çevrildi ki, yəni məhkəmə hakimlərinin seçilmə yaşı 30 yaşdan 18 yaşa endirildi. Yəni əslində orada həmin maddədə yaş həddini, yəni 30 yaş həddini götürməklə orada yaş həddi aradan götürüldü. Yəni 30 yaşa gərək qalmır. Halbuki öncələr məhkəmə hakimlərinin seçilməsi üçün onların hüquq təhsilinin olması və eyni zamanda onların müəyyən hüquq təcrübəsinin olması, iş təcrübəsinin olması əsas götürülürdü. İndi mövcud konstitusiyanın 126-cı maddəsində, yəni dəyişiklikdən sonraki və təbii ki, Konstitusiya Məhkəməsi onu təsdiq edəndən sonra belə görünür ki, 18 yaşında, 20 yaşında gənclər hüquq təhsili olmadan belə buna seçilə bilərlər. Mən istəyərdim bunun barədə də sizin fikrinizi öyrənəm. Yəni artıq mənim deyəcəyimi, mən sizin fikirlərlə tamamilə razıyam. Həqiqətən də ən azından bir universitet ali təhsil almaq üçün 4 il oxumaq, 18 yaşdan sonra 4 il oxumaq lazımdır da 22 yaş eləyir. Həqiqətən də bu gülüş doğurur. Mən başa düşə bilmirəm ki, biz konstitusiyanın maddəsində dəyişiklik eləyən ekspertlər bunu necə düşünüblər, necə salıblar ora? Elvan bəy, dünən referendumu hər halda biz də sizinlə söhbətlərimiz oldu. Referenduma insanların gəlişi qənaətbəxş idimi? Yəni bir müxalif kimi yox, bir jurnalist kimi istəyərdim ki, bir şəxsi qənaətinizi bölüşürsünüz. Başa düşürəm, mən demək bundan əvvəl ki, demək həm də seçki üzrə mütəxəssis özüm hesab edirəm. Çünki uzun müddət dairə seçki komissiyasında təmsil olunmuşam, seçkilərdə monitoring aparmışam, həm də jurnalist kimi fəaliyyət göstərmişəm. Mən demək olar ki, bundan əvvəl 2010-cu ilin seçkilərində bir şey şahid oldum ki, ən yaxşı məntəqələrdən biri, Naxçıvanda ən yaxşı məntəqələrdən birini mərkəzdə yerləşən və demək olar ki, dövlət qulluqçularının yaşadığı ərazidə bir müşahidə apardım və dairə seçki komissiyasının üzvü olmağından istifadə edərək, yəni bir nəfərin siyahını bizdən məntəqə üzvü olan yaxın adamlardan birinə tapşırıq verdim ki, burada kənar adam yoxlayasan imza atmayacaq və
Hesablamalar onu göstərdi ki, sonunda seçkidə 8-11% seçki iştirak edir. Bu hansı seçkiyə aiddir? 2010-cu ilin seçkisinə. Və bu seçki daha gülüş doğuran bir seçki idi. Yəni, müşahidələrim onu göstərdi ki, ən uzağı bir 5%, 8% seçki. Mən dünənki referendumda. Dünənki referendumu deyirəm. Yəni, hakimiyyətin nöqteyi nəzəri, yəni MSK sədri qeyd edib ki, ölkədə 70%-ə yaxın seçici iştirak edib. Yəni, o 70%-in də 92%-i referenduma hər cavab verib. Amma çox maraqlıdır. Sosial şəbəkələrdə də biz artıq 2 gündür bu baş verənlərin şahidiyik ki, MSK-nın özünün quraşdırdığı bəzi məntəqələrdə kameralar vasitəsilə kifayət qədər qanun pozğunluqları, yəni orada topa bülletenlərin atılması, hətta karusel halları. Mən istəyərdim bu barədə sizin fikriniz varsa onu da alım. Sonra başqa suallarım olacaq. Təbii ki, dünən səhər-səhər biz müşahidə apardıq bir neçə məntəqədə. Demək olar ki, əhali seçkiyə gəlmirdi, seçkini boykot edirdi. Sonradan qərar verildi, artıq bu karusel əməliyyatı işə düşdü və artıq bir ənənə hal alıbdır. Əvvəllər bir görüntü üçün karusel işləyirlər, amma demək olar ki, o faiz yuxarıdan gəlir. Həmən faizi protokolu yazarkən o faizə uyğun, deyək ki, ora bulletin atılır və deyək ki, o seçki siyasını... Artıq əhalidə bu tendensiya artıq öz yerini almışdır ki, mənim bura verdiyim rəydən asılı olmayan... Əhəmiyyəti yoxdur, bəli. Hakimiyyət öz bildiyini eləyəcək. Yəni, bu gerçəkdən bizim üçün, bir cəmiyyətimiz üçün bir faciədir. Yəni, fəlakətdir ki, yəni insanlar seçkiyə bu qədər inamsızdırlar. Bu, təbii ki, hakimiyyətin də mövqeyi də bir şey qeyd edeyim. Demək, Lənkəranda, ya masallıda, 80 yaşlı nənəni nümunə göstərdi Azərbaycan televiziyası ki, nənə gedib səs verib və demək olar ki, bütün bəndləri oxuyub, nənə üçün hər şey aydındır. Yəni, bu gülüş doğuran hallardır. Yəni, o bəndlər, hətta hüquq təhsili olanlar üçün belə kifayət qədər qəliz bəndlər idi. Yəni, biz özümüz kifayət qədər həm hüquq təhsili olduğumuza görə, onlar kifayət qədər qəliz idi və onları insanların o şəkildə münasibət bildirməsi, o qədər bəsit yanaşması qeyri-mümkün idi. Bir də beynəlxalq təşkilatların mövqeyi maraqlı oldu. Dünən Aşpanın nümayəndəsi Aleksandr Nikolski referendumun şəffaf şəkildə keçirilməsini qeyd etdi. Sizcə beynəlxalq təşkilatların, Aşpanın bu mövqeyini necə dəyərləndirmək olar? Yəni, Aşpa öz prinsiplərinə uyğun mu hərəkət edir ki, Aşpa öz prinsiplərinə xəyanət edir? Bunu necə dəyərləndirə bilərsiniz? O görünən tərəflərdir. Yəqin ki, bu seçkidən sonra Venesiya komissiyasının yenidən rəyini biz rəyi ilə tanış olacaq. Aşpa öz münasibətini bildirəcək. Mən inanmıram. Onlar, mən başqa yerdən oxumamışam, amma Azərbaycan televiziyasının verdiyinə görə bəzən səsləri də vermirlər, tərcüməni də eləmirlər və orada o görünən, publika üçün deyilən sözlərdir, cəmiyyət üçün deyilən sözlərdir. Azərbaycan televiziyası, televiziyalarında, yəni ölkədə fəaliyyət göstərən televiziyalarında son günlər qərbə qarşı bir kəskin media hücumu var. Yəni, bütün bu prosesin fonunda bir də qərbin bu referendumu dəstəkləməsi sizcə təzadlı görünmürmü? Əlbəttə təzadlı görünür, çünki bayaq dediyim kimi, hakim bu yuxarıdan gələn sifarişdir və bugün bayaq beynəlxalq aləmi, biz beynəlxalq aləmindən danışanda dedik ki, dünyada baş verən proseslərin Azərbaycan balaca dövlətdir, güclü təsiri var və bugün qərbi Amerikanı ittiham eləməkdə bir daha vurğulayıram ki, hakimiyyət artıq qərb idarəçiliyindən uzaqlaşır, tamamilə uzaqlaşmağı düşünür və şərq idarəçiliyinə yaxınlaşır. Burada da Rusiyanın böyük önəmi var. Regionda baş verən hadisələrin böyük önəmi var. Türkiyə ilə Rusiyanın yaxınlaşması və onu da deyim ki, bu Türkiyə ilə Rusiyanın da yaxınlaşması zorən bir yaxınlaşmadır. Yəni, məcburi bir yaxınlaşmadır və bu uzun sürməyəcək. Artıq dünyada gedən proseslər hər an dəyişə bilər. Yəni, bu proseslər dəyişəndə də hakimiyyət demək olar ki, daha çox çətin vəziyyətdə qala bilər. Bugün Avropa ilə münasibətləri körləyən hakimiyyət sonda dünənə kimi deyək, Rusiya ilə daha yaxınıdır və deyək ki, Ermənistana Rusiyanın İskəndər raketlərini verdikdən sonra biraz artıq Azərbaycanla deyək ki, Rusiya arasında da bəlkə Azərbaycan hakimiyyəti qərbin ölkənin daxili işlərinə müdaxiləsindən çəkinir. Bəlkə Azərbaycan hakimiyyətinin də bununla bağlı bəhanəsi bu ola bilər. Yox, daxili müdaxilə deyəndə Azərbaycan hakimiyyəti müstəqillikdən sonra deyək ki,
Avropa konvensiyalarına imza atıb və öhdəlik götürübdür. Bu beynəlxalq qanunlardır və götürdüyü öhdəlikləri yerinə yetirmir. Və Qərb nə istəyir? Qərb deyir ki, beynəlxalq öhdəlikləri götürmürsənsə yerinə yetirməlisən. Qərb nə istəyir? Deyir, Azərbaycanda demokratiya olsun. Qərb nə istəyir? Deyir ki, Azərbaycanda insanlara təzyiq olunmasın. Jurnalistlər şərlənib həbs olunmasın. Qərb bunu istəyir. Aydındır. Elvan bəy, son sualla bağlı müraciət edirəm. Ölkə postneft dövrünə qədəm qoydu. Hərsəndir ki, Azərbaycan prezidentinin köməkçisi Əli Həsənov qeyd etmişdi ki, biz bu qədər tez gözləmirdik postneft dönəmi gəlib çatsın. Bu da onu göstərir ki, iqtisadi inkişaf dayananda onun yanından bir siyasi dinamika ortaya çıxır. Ölkədə o siyasi dinamika görünürmü? Əgər görünürsə, onun cavabına zəhmət olmasa deyir. Əgər görünmürsə də təbii ki, onu cavablandırmasını istəyirəm. Və bu siyasi dinamika olarsa, Ümid Partiyası olaraq siz nəyi düşünürsünüz? Postneft dövründə Ümid Partiyasının fəaliyyəti hansı əsaslar üzərində qurulacaq? Bu barədə istəyərdik işləyək. Yəni, biz müşahidə edirik və hiss edirik. Öz gündəmimizdə də hiss edirik ki, bu neft erası bitdikdən sonra neft dən gələn gəlir azaldıqdan sonra Azərbaycanda demək olar ki, vəziyyət günü-gündən ağırlaşır. Bir il ərzində iki dəfə səhv eləmirəm, devalvasiya baş verdi. Manat sürətlə ucuzlaşdı. Qiymətlər qalxır. Bu onu göstərir ki, neft gəlirləri gələn dövrdə hakimiyyət ancaq başgicəllənməsindən deyək ki, daxili istehsalı, yəni qeyri neft sektorunu inkişaf elətdirmədi. Artıq bütün istehsal olunan malların da biz 70%-nin xam malını biz xaricdən alırıq və bu da təbii ki, istəsək də istənməsək də qiymət artımına gətirib çıxarır. Hələlik, demək, qışa doğru gedirik. Bir sezon bitdi, fəsil bitdi. Yay fəslində bilirik ki, daha çox, deyək ki, meyvə, tərəvəz ucuz olur. Yəni, insanların geyimində bir o qədər, yəni yay geyimi daha mən belə başa düşürəm ki, sosial problemlər dərinləşəcək və sosial bir müddət sakit keçməsinə baxmayaraq, bir-iki aydan sonra bu daha qabarıq şəkildə özünü göstərməyə başlayacaq. Artıq faktlar göstərir ki, əhali sürətlə, sürət tapa bilməyən əhali sürətlə Azərbaycanı tərk edir. Çox bəlad ondan ibarətdir ki, Azərbaycanı tərk edən qüvvələr, bundan əvvəl biz bir şeyə qeyd edəyim ki, Naxçıvanda işləyərkən uzun müddət biz sos siqnalı vermişdik ki, orada təcrübə aparırlar və bu təcrübədən çıxan bütün təcrübədən çıxmış bütün amilləri bir də tətbiq edirdilər Azərbaycana. Bu gün də Azərbaycanda o proses gedir. Əhalinin ziyalıları Azərbaycanı tərk edir. Düşünən beyinləri Azərbaycanı tərk edir. Gənclik Azərbaycanı tərk edir. Bu doğrudan da gələcəkdə çox böyük bəlalar gətirə bilər. Və dediyim kimi, sürətlə hakimiyyət islahatlara getməlidir. O islahatlara getməlidir ki, açılma getməlidir. Bu da dünənki referendumunu göstərir ki, hakimiyyət bunu istəmir. Və hakimiyyət də bunu istəmir. Təbii ki, bugün Avropa ilə də münasibətləri körürüyor. Rusiya ilə də münasibətlərdə müəyyən soyuqluq var. Amma mən onu bir daha qeyd edeyim ki, bugün daha çox Rus faktoru Azərbaycanda artıq son dövrlər gözə çarpır. Və il ərzində haradasa səhv etmirəmsə 5-6 dənə yüksək Çinli dövlət məmuruna Rusiyanın ordeni, medalı təltif olunub. Bir müddət, bir həftə, 10 gün əvvəl bu Siyavuş Novruzova verildi. Yəni, bugün Avropanın üzərinə gedirlər, Avropanı söyürlər. Amma halbuki Rusiya, torpaqlarımızın işğalında, Rusiya Qarabağın işğalında, demək olar ki, Rusiya işğal edibdir. Biz 20 yanvar hadisələri. Yəni bütün bu Azərbaycanın 28-28-28-ci ildə Azərbaycanın bölünməsinin əsas səbəbi Rusiyadır. Aydın İmam bəy, bütün bu hadisələri, bütün bu tarixi faktları bilə-bilə indi sizin partiyanın qarşıdakı fəaliyyət proqramını mən istəyərdim. Bir neçə kəlmə ilə qeyd edin ki, Ümid Partiyası ölkə postneft dövrünə qədəm qoydu. Ölkədə prezident üsul idarəsi daha da gücləndirildi. Bəzi siyasi analitiklərin fikrincə ölkə bir respublikadan monarxiyaya bir keçid dönəminə qədəm qoydu. Belə bir dönəmdə yəni sizin bir partiya olaraq mövqeyiniz necə olacaq? Verilişimizin sonunda bunu eşitmək istəyirik. Biz
Demək olar ki, bütün proseslərə, baş verən hadisələrə partiya olaraq həmişə münasibət bildirmişik. Hətta son bu devalivasiyadan sonra biz ilk olaraq anti-böhran proqramı verdik və hakimiyyət müəyyən qədər ondan bəhrələndi də, amma tam bəhrələnmədi, onu tətbiq eləmədi. Biz hazırda təşkilatlanmaqla məşğul oluruq, çalışırıq partiyanı, gənclərlə işləyirik. Biz gələcək proseslərə hazırlaşırıq. Və yaxın vaxtlarda da çox şüman ki, biz komanda formasında, yəni hakimiyyətə gəlmək üçün komanda lazımdır. Biz o komandanı, çox nə yazıqlar ki, bugün deyirlər hakimiyyət dəyişikliyi, amma baxanda ümumi müxalifəti götürəndə bir komanda formalaşmayıb. Biz o komandanı formalaşmağa çalışırıq və proseslərdən də gələcəkdə proseslərdən uyğun olaraq addımlar atmağa hazırlaşırıq. İnşallah sizə uğurlar diləyirik, Elvan bəy. Ümid edirik ki, bu referendumdan sonrakı dönəm Azərbaycan xalqı üçün daha da ağır fəlakətlərə səbəb olmasın. Bütün hallarda, bütün siyasi fəaliyyətlərin, bütün çalışmaların fövqündə bir insan faktoru dayanır. Yəni sizlərin də təbii ki, bir siyasətçi kimi, yəni siyasi partiya kimi fəaliyyətinizin əsas mərkəzi insana xidmətdir, bəli, millətimizə xidmətdir. Və millətimizi bu fəlakətlərdən çıxarmaq yolunda sizə də, partiyanıza da uğurlar diləyirik. Sağ olun ki, bugünkü verilişimizə gəldiniz. Təşəkkür edirik. Biz təşəkkür edirik. Bu imkanı tanıdığınız üçün. Təşəkkür edirik. Əziz izləyicilər, Açıq Söz proqramının bugünkü qonağı Ümid Partiyası sədrinin mətbuat məsələləri üzrə müavini Elman Abbasov idi. Sağ olun, sağla qalın.